Salam dostlar, istirahat elədiyi gəldi. Payız ayı gəlir, manpası yenidə efirdədir. 30-cu manpasını görəcəksiniz bugün. Bu buraxılışımız da Kasper Mobile ve Access Bank'ın sponsorluğu ile size təqdim olunur. Yeri gelmişken Access Bank demişken, ben bir tane meseleyi demek istedim. Bu yaxınlarda ben bir adamla tanış oldum. O bütün biznesini Access Bank'dan götürdüğü kreditle qurub. Ve 3 milyon manata kimi çatan bu biznes kreditlerden siz de faydalanın, özünüzü biznes qurun. Ve bəsdir kimese işlediniz, özünüzü işleyin. Bu arzularınızı hayata geçirmek için Access Bank xidmətinizdədir. Bir şey ben demek istedim. İndi diyandığımız yeri hamı tanıyır, haradır. Baba baba bu yol var, baba bu yol. Burada maşın saxlamaq olmaz, ay millet. Ay znak dostlar, var, mən znak var. Bir yaxdan Fatih hamıya deyir, maşın saxlamaq olmaz. Siz de bilin ki, aparırlar burada maşını. Çox, baxaq da 30-cu video. Gəlin bir yerde baxaq. Smartfon sahəsində Sony'dan ən yaxşı təcrübə. Sony'nin təqdim etdiyi Xperia Z qeyri-adi imkanları ilə sizi heyrətləndirəcək. Bircə seyirli toxunuşla həyatın hər bir anı gözünüz önündə canlanacaq. Hər bir cizgisinə dizayn ehtirası okmuş səhvi hər şeyi əks etdirəcək qədər hamardır. Ruhunuza hakim olacaq elegantlıq. Onun tozdan və sudan qorxusu yoxdur. Smartfon tarixində ilk dəfə olaraq Xperia'da HDR video funksiyası istənilən işıqlanma şəraitində heyrətamiz görüntülər. Zaman öz axarında davam edir. Lakin biz Xperia'nın bataryasının nə zaman dolduğunu görmürük. HD smartphone üçün işlənilmiş heyran edici dəqiqlik. Xperia Z. Sony ən yaxşısını təqdim edir. Bu yay harada dincəlmiş? Ha? Turki bir milə. Təfri. Təfri haradır? Təfri. Təfri. Fine. Fine. Finlandiyada? Yox. Yəni dincəlmişsiniz bu yay haradasınız? Dincəlmək. Holiday. Holiday. İstirahat. Tətil. Ha. Harada? Holiday. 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 Dəniz. Dəniz yaxşıdır, çox yaxşıdır. Harada? Burada. Harada? Çox yaxşıdır, çox yaxşıdır. Kənddə. Hansı kənddə? Harada? Tərtərdə. Qax rayonunda. Masallıda, İsmailıda, Qəbələdə. Gürcüstanda. Ha, harasına getdin? Batum. Navranda. Balqaristanda getmişdi. Universitetdə keçirdim demək olar. Kəsirdə. Taksi nədir? Dincəlmək nədir? Heç. Heç. Türkiyədə. Nə yaxşı. Hara gelmişdiniz? Antalya, bir də İstanbul. Elə o. Nə, ancaq onlar ikisi. Aynen, elə bəsdə də, aynen olmaz. Qonşu evin qabağında nərd oynamışam, damın oynamışam. So? So. Heç yana gedəsi olmadı. Nə ilə gedim? Pulun gərək olacaq gedəsən. 160 manat pensiyayə getmək olmur axı. Özünü təqdim edərdin? Smilov Tural. Smilov Tural. Tural, isti döv sənə bu kaskadı. Yox. Onda sollanı verim sənə. Toyda pul yazılan kutular var. Aha. Pul oğlan evi, qız evi. Onlara səhv salsın. Neyini yersin? Səhv salsın. Oğlan evi dəvət edib sənə. Çalışıb pulu atmışsan qız evi. Səhv eləmişəm, deyil mi? Necə deyərsən, nətər deyərsən ki, valla mən pul atmışam əslində, sadəcə olaraq çaşdırmışam. Orada yazılmaq lazımdır, da səhv eləmişsən, sizə də axıra kimi getmək lazım. Gəlinin qulağına deyərəm. Evdə problem olacaq, dədəm deyəcək ki, sənin adam olmayıb olmayacaq. Təzdən götür oğlan evinə. Necə atırsan, götürmək olmur axı. Necə pulu arda atırsan bəs, orada çıxar bol. Balacaq axı, 5-2. Bilmərəm. Yağın ki, o çıxan yeri olmalıdır da. Ev yaşına müraciət edirəm ki, ay xanım, ay bəy, bəs mən səhv salmışam, özünüz toydan sonra həll eləyər. Belə bu yaxınlarda belə bir hadisə başıma gəldi. Yaxın bir dostumun toyunda, Ülvi Quliyev adında yaxın bir dostumun toyunda belə bir hadisə baş verdi. Mən demək, pul yazdırdım paketin üzərinə, ürəklə öz sözlərimi də yazdım, ancaq təəssüf olsun ki, paketə pul qoymaq yadımdan çıxdı. Ümumiyyətlə pul qoymadım paketə. Qutuya attım, sonra dostum mənə yarı zarafat, yarı ciddi dedi ki, gözləyirəm pulumu gətir. Mən də söz verdim ki, gətirəcəm, hələ verməmişəm. Fail nədir? İsimin hal olmalıdır məndə. Fail. Neçən sinifdə oxuyursun? 8-də çək. Bilmirsən hələ fail nədir? Hərəkətin zamanını gəlir, mən bilmirəm. Cümlənin sonunda gəlir. Kim nə etdi, nə edir?
Hərəkət bildirir fiil. Azərbaycan dilində glagol. Glagol nədir biz? Который отвечает на вопрос, что делать. Ну, как объяснить? Ну, я понял. Fiil bir adamın bir adama verdiyi sual idi də qabaq elə səhv eləmirəm sən. 6 dənə əsas cümlənin əsas belə deyim, indi hal-hazırda o qədər həyəcanlanmışam. Yo, niyə? Nə olur? Yox. Nitq səsidir. Bəli, nitq səsidir. Udnitsla Azərbaycanca səncə nə deyirlər? Udnitsla Azərbaycanca tranik. Necə? Udnitsla Azərbaycanca nə deyirlər? Bilmirəm. Eşitməmişəm. Yox. Keçirici var. Ancaq udlinitsil. Udlinitsilə səncə Azərbaycan dilində nə deyirlər? Razetka. Uzun cəriyan. Maraqlı. Növbəti sual. Şınırlı cəriyan. Şınırlı cəriyan. Uzadıcı. Uzadmaq sözündən əmələyir. Uzadmaq sözündən əmələyir. Udlinitsil. Açılova udlinitsil. Yəni uzatmaq da uzatmaq. Uzadıb harasa aparmaq. Bu bizim pulların üstündə, bilmem fikir vermişsiniz yoxsa yox, imza olur. O kimin imzasıdır? Mərkəzi Bankın sədrinin. Birinci adamsız ki, bu suala cavab verir. Yox da, indi mən deyək. 19 ilə oxumuşam. Şükür verməmişəm. Bilirəm ki, imza var, amma dəqiq bilmirəm. Məncə, Məhməd Əmin Rəsulzadə imzasıdır. Maliyyə Nazir. Məhməd Əmin Rəsulzadə. Bax, mən səni göstərim. Yəni, daha aydın olsun. Deyək ki, 5 manatın üzərində görürsən, imza var. Aha, imza kimdir? Hə, kimdir? Bilmirəm. Rəis Cümhur. Prezident. Yox, yox. Siz rəis cümhur deyirsiniz prezidentə. Rəis cümhur prezidentə imza elədi. Ha, yox, yox. Bizdə Mərkəzi Bankın sədri imza. Bankı mərkəzi rəis. Məsələn, İran. İranın həmin cürüyə. Sizdə də elədir. Ara. Kompüter klaviaturasında ən sevdiyiniz düymə? Sağda, lap aşağıda enter. Ən sevdiyim düymə? Evet. Təbii ki, sevdiyim qızın baş hərfi i. Enter. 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 Nəyə görə? Hamı enteri sevir. Heç shift-i sevən olmadı. Çünki ürək sözlərimizdən sonra enter basışı göndəririk. Biz orada gözləyirik ki, ürəklə cavab gələcək. Çünki bütün hər yerə girişdir enter. Alt 3. Alt 3. Yəni ürək. Bir var ki, ox yana ki, belə 3 yazırsan. Bir də var alt 3, tez bazar. Escape. Escape. Nəyə görə? Nə oldu sırada escape? Məndə 3 düymə var da. Control, alt, delete. Məndə kompüter köhnədir, donur həmişə. Ona görə. Azərbaycan əlifbasının son hərfi. Valla, qabaq həməşə. İndi təzəlikcəm bu düzəlibir, o görüm. Azərbaycan əlifbasının son hərfi. J-dir. Bilmirəm. Azərbaycan dilində oxumamışam, ona girdi bilirəm. H-dir da deyəsən. H. H. Tamam. Əlifbayı Azərbaycan. Latindir. Latin. Latin. Birinci hərfi A-dir. Axırıncı. Z. Hərfi. Həmin hərflə bir söz. Bir söz... Zürafə. Zürafə. Yox, niyə o söz dediniz? O söz demək istəmirdim. Hansını demək istəyir? Zərf. Sənə nə düşmür? Mənə şəkil çəkdirmək. Niyə? Şəkil çəkəndə nəsə, həmin günü bəxtim gətirmir, avariya edirəm ona görə. Bir şeyi çox fikirləşmək. Bütün günə o fikirləşəndə olmur. Alınmır o iş. Xeyr. Bəs sizə? Bir şey qabaqcadan deyəndə heç vaxt alınmır, ürəyimdə qalır da. Yəni, birinə deyirəm ki, filan yerə gedəcəm sabahlarım, gəl elə bir çıxır. Yalan danışmaq. Nə olur onda yalan danışmaq? Yalan danışanda, məsələn, səhəri gün başıma bir şey gəlir da, bir saat çək gəlir. Tək səbir. Tək səbir sənə düşmür. Niyə görə? Sınavı sən özür? Bəli. Cüt düşür amma. Cüt düşür, bəli. Mən cüt səbir düşmür. O tək düşür. Tək düşür. Tək düşür. Mənə nə düşmür? Sevmək. Niyə? Alınmır. Bəs siz sevdiyiniz qızın? İndi o mən sevdiyim. Yəni o da məni sevir, amma alınmır nəsə belə bir şey. Həyat bu alınmır. Enteri basmalı. Enteri basmalı. Hansı seriala baxır? Hansı seriala baxıram hal-hazırda? Ayaqqı sokaqlar. Ayaqqı sokaqlar, yəni türk seriallar. Polis haqqında olur. Şefqat Təpə. Möhtəşəm yüzülə baxdım. Belə də. Bəyəndiniz yox? Yox, o qədər yox. Əsasən STV-dən verilənlərə bu dini seriallara. Hal-hazırda elə bir serial yoxdur, çünki hamısı sezona çıxıb. Prison Break-ə baxmışam, yəni belə. Pryajnaya Devochki necə baxırsan mı? Yox. Məsləhət. Light to me. Light to me? Şu, no, уже закончился уже, да? Или... Ну, я пересматриваю. Хозей Гоней. Хозей Гоней. Ара. Хозей Гоней, Султан Сулейман.
Harim Sultan. Ne, muhtesim, muhtesim. Muhteşem yüzyıl. Aferin. Muhteşem çok yüzyıl. En çok işlettiğin söyüş. Söyüş. En çok işlettiğin. Ümumiyyətlə, kişiye söyüş yaraşmaz. İngiliz dilinde daha çok işlerim. Şərəfsiz əsəbləşəndə də ən belə çox əsəbləşirsiniz, şərəfsiz deyərsiniz. Xəbərlər buraxışımızı əla xəbərlə başlayırıq. Artıq kredit kartı əldə etmək üçün nə əmək haqqınızın olmasına, nə iş yerindən arayış təqdim etmənizə, nə də ki, kredit tarixçənizin olmasına ehtiyac yoxdur. Axis Bank 40 günə dək faizsiz ödəmə imkanı verən 10.000 ABŞ dollar nədək olan kartları müştərilərə pulsuz təqdim edəcək. Bu kartları əldə etmək üçün gəliri olan hər bir kəs müraciət edə bilər. Ətraflı məlumat almaq üçün Axis Bankın istənilən filialına müraciət edin və ya ulduz 0151 nömrəsinə zəng edin. Və bizim ənənəvi rubrikamız Alo, salam, tanıdın. Yenə Kaspen Mobile'ın dəstəyi ilə onların təqdim etdiyi Sony Xperia Z telefonundan Azad adlı iştirakçımızın tanışlarına zəng edəcək. Azad, özün haqqında iki kəlmə ilə nə işin var? Şəkil çəkirəm. Belə mahnı qulaq asıram belə. Yəni belə şəkil çəkirəm, yəni foto. Bəli, bəli, bəli. Əla. Mən sənə bir dənə iş deyim ki, bu telefon ki var əlimdə, Sony Xperia Z, 13 megapiksellik kamerası var və mənə gəlir ki, super fotolar, videolar yaratmaq üçün əvəz edilməzdir. Bir dəfə sınayarsan və sonra özün baxarsan gör məsləhətdir yoxsa yox. Və mən əminəm ki, məsləhətdir. İndi isə bir dənə əsas məsələ sənin tanışıva zəng vururuq, amma mənim nömrəmdən. Tanısa səni hədiyyə qazanırsan. Kimi yığırıq? Bir həmkarım var, Ayxan. Dostumdur, yaxın dostumdur. İnanıram ki, tanıyacaq mənim. Ayxan, biz sənə zəng edirik. Alo. Salam. Alo. Alo. Salam. Ha, tanıdın? Yo, kimdi ki? Azad idi ye. Fotoğraf. Fotoğraf Azad. Azad? Ha. Azad, bəli. Müstəqil hətta deyərdim. Eybi yox, birazdan zəng vurar öz nömrəsindən sənə qardaş. Başqa məsələ üçün narahat edirdik, bağışla. Bu nə idi? Ayxan, bu nə bilim, uzaqdan bir Əlibaramın, Əlibaramın memorisi bu da bir. Mənim Əlibaramdan tanışmıyıq, çoxdan da görüşmürdük, bir ay olar görüşmürdük. Bu da axırı. Biz bir ay görüşməyəndə belə olur da. Heyf, biz sənə hələlik mampası ilə yola salırıq, amma... Uçsaydın nə verəcəkdir? Uçsaydın, mən sənə deyim nə verəcəkdir. Uçsaydın 30 manatlıq Kaspen Mobile hədiyə kartı verəcəkdir. Sən də gəyib bir dənə özün üçün belə Sony Xperia Z ala bilərdin. Qabağdan payız gəlir, dostlar, telefonlarınızı hansına dəyişəcəyiniz barədə fikirləşin. Su keçirməyən və hətta yağışın altında rahat danışa biləcəyiniz Sony Xperia Z bizim məsləhətimizdir.